Hazırda istərdik ki, Türkiyədə baş verən zəlzələnin nəticələrindən danışaq. Bəli, bu belə deyim ki, bir qara tarix kimi yaşandı və o zəlzələnin nəticələrinin aradan qaldırılmasında da Azərbaycan bir daha öz qardaşlıq gücünü, borcunu ortaya qoydu. Təbii ki, eyni qədər bizi də sarsıtdı o zəlzələ. Hər bir soydaşımız dünyanın harasında yaşamasına nasıl olmayaraq bu ağır günlərdə qardaş ölkəyə dəstək olmağa çalışdı. Fevralın 6-sında Türkiyədə baş verən 7,7 və 7,6 bal gücündə iki zəlzələ 10 əyalətdə minlərlə binanın dağılmasına səbəb oldu. Çökən binaların altında qalan 50 mindən çox insan vəfat etdi. Bu dəhşətli hadisəyə bicanə qalmayan ölkələrin yardım etmək üçün müzakirələr apardığı bir vaxtda Prezident İlham Əliyevin tapşırığı ilə Fövqəldə Hallar Nazirliyinin əməkdaşları dərhal Türkiyəyə ezam olundular. Kahramanmaraş və Hatay şəhərində ümumilikdə 780 nəfərin cəsədi və 53 nəfər canlı şəkildə dağıntılar altından xilas olunaraq aidiyyət üzrə təhvil verildi. Bundan əlavə Fövqəladə Hallar Nazirliyinin xüsusi təlim görmüş 8 baş iti və xüsusi təyinatlı texnikaları da zəlzələ baş verən ərazidə fəaliyyət göstərirdilər. Ümumilikdə Kahramanmaraş şəhərində mobil səhra mətbəxlərində 20 minə yaxın zəlzələdən zərər çəkmiş vətəndaşa isti yemək verilib və əlavə olaraq 40-a yaxın yük avtomobili və təyyarələr vasitəsilə zəlzələ bölgəsinə humanitar yardımlar çatdırılıbdır. Bundan başqa 51 nəfər tibbi heyət, müxtəlif tibbi avadanlıqlar, dərman ləvazimatları və modul tipli hospitallarda göndərildi. Dağıntılar altında qalanlara yardım edən həkimlərdən biri də Fövqəladə Hallar Nazirliyinin həkim-terapevti Qurban Eyvazovdur. Çox qısa bir müddət ərzində biz bizim modul mobil səhra hospitalını qurduq və ayın 8-dən biz artıq fəaliyyətə başladıq. Biz orada olduğumuz 30-31 gün müddətində bizə 3123 müraciət daxil oldu. Bunlardan 684-ü uşaq idi. Digərləri isə qadın, kişi və digər yaş qruplarına müraciət daxil olmuşdu. Eyni zamanda 300-dən daha çox kiçik və orta həcmli cərrahi müdaxilə və əməliyyatlar olundu bizdə. Daşına bilən rentgen aparatımız və UZI aparatımız var idi. Rentgen aparatı ilə harsa 300-dən yuxarı xəstənin müxtəlif nahilənin rentgenografiyası olundu. Bununla yanaşı ölkəmiz ərzaq, geyim və digər həyat üçün lazımı vəsaitlər toplayıb Türkiyəyə göndərilməsi üçün kampaniya başlatdı. Bunun üçün heç bir yardım təklifi etmədən. Hadisə baş verən gündən son ana qədər həm maddi, həm də mənəvi olaraq qardaşının əlindən tutdu. Həmin müddət ərzində qardaş ölkənin gündəmində tez-tez Azərbaycandan göndərilən yardımlar barədə xəbərlər yer aldı, kövrək səslə təşəkkür mesajları göndərildi. Bir-birini şəxsən tanımayan neçə-neçə insan dosta çevrildi. Birlik, həmrəlik nümayiş etdirən, əynindəki gödəkçəsini çıxarıb qardaşına bağışlayan insanların sevgi dolu görüntüləri yer aldı. İki ölkə liderlərinin səmimi, içdən qardaşlıq münasibətləri fonunda iki millətin dostluğu sarsılmaz birliyə, polad biləyə çevrildi. Bir dam altında yaşayan iki qardaş üçün pis gündə, yaxşı gündə birlikdə yaşanır. Birinin damı uçarsa, digərinin də uçmuş hesab olunur. O səbəbdən bu acı birlikdə yaşandı bizim üçün. Birlikdə də qalxırıq. Hazırda dəhşətli hadisədən sonra Türkiyənin bəzi şəhərlərinin görüntüləri yayılıb. Son statistikaya görə hadisə nəticəsində ölənlərin sayı 50.500-ə çatıb. Uçan hər damın altında neçə-neçə canla bərabər, neçə-neçə arzular, ümidlər, gülüşlər torpağa qarışdı, heçə döndü. Lakin Rəcəb Tayyib Ərdoğanın baş nazir olduğu 11 il ərzində qazandığı etimad və millət, dövlət sevgisi ilə inkişafa doğru uzanan 9 il prezidentlik dövründə əldə olunan iqtisadi inkişaf, güc, siyasi qətiyyət, bölgədəki nüfuz zəlzələnin fəsadlarının qısa müddət aradan qaldırılmasına imkan verir. Türk üçün vətən evdir, ev də vətən. Vətənini itirmiş minlərlə insan tezliklə öz evində gecələyəcək, öz evindən oyanacaq həyata. Asuman Pünhan, Pərviz Əliyev, ATV Səhər.